Hakim bildirir ki, döyüşə başlamaq olar. Xarici ölkə idmançılarının iştirakı ilə keçirilən görüşlərdə Azərbaycan idmançıları hələlik 9 qələbə qazanıb. Və indi Bakhtiyar Abbasov da qalib gəlmək əzmini nümayiş etdirir. Azərbaycan idmançısı rəqibinin ayaqlarını yerdən çox asanlıqla üzərək onu yıxır və indi zərbələrlə ona təsir göstərməyə çalışır və ağrıdıcı fən tətbiq eləməyə çalışır. Bir qədər əvvəl Xanis Məmmədov da eyni vəziyyətdə rəqibinin topuğundan sıxmaqla ağrıdıcı fəndi tətbiq etmişdi. İndi hər iki idmançı belə bir cəhd edir, lakin Bakhtiyar Abbasovun fəndi tətbiq eləmək cəhdi daha realdır və idmançı tamamilə başqa yol seçir. Sadəcə olaraq rəqibini zərbələrlə, aramsız zərbələrlə məqlub eləmək fikrindədir və hələ ki Giorgi Dzgangirashvili davam gətirir. Məhələ gər ki, artıq Gürcistan idmançısı təslim olmalıdır. Bakhtiyar Abbasovun vurduğu bu zərbələr çox sarsıdıcı, tutarlı alınırdı və əgər bir qədər də davam etsəydi, artıq bu işgənciyə çevriləcəkdi. Bakhtiyar Abbasovun zərbələri olduqca güclü və dəqiq idi və bu zərbələrin qarşısında təkcə Dzgangirashvili deyil, ümumiyyətlə, çətin ki, digər atletlər də davam gətirə biləyiblər. Beləliklə, Azərbaycan idmançısı cəmi 2 dəqiqə ərzində tam qələbə qazandı və hakim görüşü dayandırdı. Rəqibinə təmiz qələbə ilə qalib gələn Avropa profesi qızıl kəmərinin sahibi, profesi kateqoriyasında imamın çempionu, Bakhtiyar görüşün qalibi eyvallah. Döyüş sambası jiu-jitsu, LBH döyüş üzrə dünya çempionu, sambo üzrə dünya kuboku çempionu, beynəlxalq dərəcəli idman ustası, Naxçıvan döyüş klubunun təmsilçisi Bakhtiyar Abbasov. Tabaq tutar, artın bay səhər.